Bakıda Beynəlxalq Diabet Günü ilə bağlı konferans keçirilib. Danimarkanın Novo Nordics şirkətinin təşkilatçılığı və Heydər Əliyev Fondunun dəstəyi ilə keçirilən tədbirin əsas məqsədi ictimaiyyətin diqqətini şəkərli diabetlə mübarizəyə yönəltmək və maarifləndirmək yolu ilə əhali arasında sağlam həyat tərzini təşviq etmək olub. Çıxış edən Heydər Əliyev Fondunun Beynəlxalq Əlaqələr Şöbəsinin rəhbəri Sultan Məmmədov təmsil etdiyi qurumun diabet xəstələrinə göstərdiyi yardım, xəstəlikdən əziyyət çəkən uşaqlarla əlaqədar həyata keçirilən layihələr barədə məlumat verib. Bildirib ki, bugünə qədər sosial yönümlü layihələr həyata keçirən Heydər Əliyev Fondu yüzlərlə uşağa, xəstəyə, əskərə maddi dəstək verib. Danimarkanın ölkəmizdəki səfiri Svend Olling 160 ölkədə keçirilən tədbirin əhəmiyyəti və ölkəmizdə şəkərli diabet xəstələrinə göstərilən dövlət qayğısı barədə danışıb. O qeyd edib ki, hazırda dünyada hər 10 nəfərdən biri diabet xəstəsidir və onların yarısı bundan xəbərsizdir. Çıxış edən Səhiyyə Nazirinin müavini Elsevər Ağayev Dünya Səhiyyə Təşkilatının məlumatına əsasən vurğulayıb ki, 20-25 il əvvəl diabet xəstəsi olan 30 milyon nəfər qeydiyyatdan keçmişdirsə, bu rəqəm rəsmi statistikaya görə, 200 qeyri-rəsmi statistikaya görə isə 400 milyon nəfərdən artıqdır. Azərbaycanda hazırda 243 min diabet xəstəsinin olduğunu, bu ilin 8 ayında isə həmin rəqəmin daha 20 min nəfər artdığını bildirib. Milli Məclisin Səhiyyə Komitəsinin sədri müavini Musa Quliyev 2019-cu il səhiyyə üçün ən yüksək büdcənin 15 milyon manat nəzərdə tutulduğunu və bunun 8 milyonunu şəkərli xəstələrin müalicəsi üçün xərcləyəcəyini qeyd edib. Novo Nordics şirkətinin korporativ vitse-prezidenti Emil Larsen təmsil etdiyi şirkətin dünya üzrə 7-ci dərman şirkəti olduğunu və hər il şirkətin dünyada 27,7 milyon diabet xəstəsinin dərmana ehtiyacını ödədiyini deyib. İranın xüsusi xəstəliklər üzrə Xeyriyyə Fondunun prezidenti Fatemi Haşemi və İtaliya parlamentinin üzvü Roberto Pella öz ölkəsindəki şəkərli diabetə qarşı aparılan mübarizə tədbirləri barədə danışıblar. Respublika Endokroloji Mərkəzinin direktoru müavini Babək Salek, professor Renata Laura çıxışlarında diabetlə bağlı maarifləndirmənin zəruriliyini qeyd ediblər. Tədbir çərçivəsində İtaliyanın Baometer Diabet Müşahidə Fondu, Respublika Endokroloji Mərkəzi, Səhiyyə Nazirliyinin İctimai Səhiyyə və İslahatlar Mərkəzi arasında əməkdaşlıq haqqında sənəd imzalanıb. Daha sonra Azərbaycan Diabet Liqasının sədri Yeganə Sultanova diabetli uşaqlar arasında keçirilən diabet nəzarətdə uğur irəlidə müsabiqəsinin yekunları haqqında məlumat verib. QT TV-nin müsabiqə ilə bağlı hazırladığı video çar tədbir iştirakçılarına təqdim olunub. Tədbirin sonunda diabetlə bağlı müsabiqələrdə önə çıxmış qaliblər mükafatlandırılıblar.